Yeni növ mavi və qırmızı haşiyələnən hamiləlik testləri ilə gələcək körpənizin cinsini ev şəraitində öyrənmək olarmı? Bu testlərin proqnozlarında həqiqilik payı nə qədərdir? Hamiləlik testləri sidikdə xorionik qanadotropin miqdarını müəyyən edir. Əgər nəticə müsbətdirsə, qadın hamilə olduğunu anlayır. Lakin son zamanlar sosial şəbəkələrdə uşağın cinsiyyətinin müəyyən edilməsi üçün testlərin satışının şahidi oluruq. Bu testlərin nə dərəcədə doğru olduğu ilə bağlı City Hospitalın həkimi ginekoloq Gülnar Əliyeva öz fikirlərini bildirib. Son illər doğulacaq körpənin cinsinin təyin edilməsinə aid çoxsaylı testlər təklif olunmuşdur. Lakin bu testlərin heç bir elmi əsası yoxdur. Yəni sübut olunmuş təbabətdə öz təsdiqini tapmayıb. Düzdür, hamiləliyin erkən və müddətində, lap erkən vaxtlarda qanda neytrofil leukocitlərin quruluşuna görə, yəni ana qanına sızmış dölü neytrofillərin quruluşuna görə bəzi CD-yə qoyulmuş testlərin vasitəsilə cinsin təyin olunmasına aid çoxsaylı məlumatlar var. Amma sübut edilmiş təbabətdə buna aid geniş tədqiqat işlər olmadığına görə bu bir o qədər yüksək informativ hesab olunmur. Hamiləliyin erken müddətində yüksək tezliklə bəzi testlər var ki, məsəl üçün qeyri-invaziv testlərə aiddir. Bu bəzi xromosom patologiyalarını erken aşkarlamağa xidmət edir. Məsələn, NIP testi. Onunla müəyyən qədər demək olar ki, yüksək tezliklə Y xromosomunun fragmentini təyin etməklə demək olar ki, oğlan uşağı dünyaya gələcək, amma bunlar haqqında da geniş sübut olunmuş təbabətdə məlumatlar yoxdur. Ginekoloq həmçinin cinsin əvvəldən təyin edilməsinə etiraz edib. Gülnar Əliyeva ailələrin oğlan uşağı istəməyi nəticəsində qız övladlarının sayının azalmasından və təbiət balansının pozulmağından narahatlığını bildirib.